Hər vaxtınızı xeyir olsun, mənim izləyicilərim. Bugün sizin üçün biz o vaxtın pirəşkisini pişiricik. Bunun üçün bizə nə lazımdır? Yarım kilo ələnmiş un, sonra qatıq, duz, maya, yumurta, bir də ki, duryaq. Bunları birinci biz başlayırıq qatmağa. Dörd qaşıq qatıqdır. İki yumurtadır. Duru yağdı. Mayamızdır bu. Ve qəşəng maya əmələ gəlib. Bir qaşıq, çay qaşıqdır ki, duz. Başlayırıq bunu qarışdırmağa. Bunu suda batırıq biraz. Biraz su da əlavə edirik buna. Başlayıb qarışdırmağa. Yoğurub xəmir halına getiririk bunu. Deməli, xəmiri yoğurduk. Belə xəmir, yumuşaq xəmir alındı bizdə. İndi bunu qoyuruq. Bir yarım saat, 40 dəqiqə özünə yaysın. Deməli, soğan qoyuruq burada. Kartofu vurmağa, kartof pişirir. Kartof pişəndən sonra əziririk onu, bu yağ soğanı vuracaq ona. Bu da olacaq rəşqini işləyir. Hürmətli izləyicilər, artıq xəmirimiz gəlidi. Qəşəng, baxın, necə gəlib xəmir. Bunu boşaldırıq bura. Bu içi yağlıdır. Bu yağlı ondan ötürüdür ki, əlimizi yapışmasın. Şimdi kümdülər ayırırıq. Deməli, bu xəmirlərimizi açırıq belə. İyi, bunun içinə başlayırıq. Kartofa da vurmuşuq. Yağ soğan, bir də şüyüd.
onları bükürük. Yağımız kızdı, şimdi bir başlayıp pişirmeye. Artık pirinçlerimiz hazır olur. Eşeğin yukarı bunları. Çok ela çıktı. Kanalıma abone olun. Videoma destek verin. Like edin. Sağ olun.